Xətai rayonundan daha bir xəbərimiz var. Rayon ərazisində bir bina var ki, lifti yoxdur. Daha doğrusu lift var, amma işlək vəziyyətdə deyil. Yuxarı mərtəbədə qalan sakinlər hər gün əziyyətlə evlərinə qalxmalı olurlar. Çox yerlərə də müraciət eləmişik, ancaq bu liftə baxan yoxdur. Hazırda biz binanın birinci mərtəbəsindəyik. Yuxarı çıxmaq istəyirik, amma gördüyünüz kimi liftin görüntüsü var, özü yoxdur. Söhbət məcburi köçkünlərin məskunlaşdığı Xətai rayonu General Şıxlınski 1 küçəsində yerləşən 10 mərtəbəli binadan gedir. Binanın yuxarı mərtəbələrində xəstə, əlil insanlar da yaşayır. Həkimlər də həmin xəstələrin üstünə təcili yardım çağırılanda yardım etməyə gecikirlər. Burada elə bir ki, 4 blokdur. İkisi elə bir öz hesabına, indi çətinliklə də olsa bir təhər eləyib düzəldiblər. İki blok çatdıra bilmədik də, mümkünat olmadı. Həkim gəlir ki, indi xəstəyə baxar. Axı, çıxa bilmirlər, getirə bilmirlər. Mənim atam da xəstədir, neçə illərdir həkimlər gəlib qalxanda da danışıq edirlər ki, gəlmirik, gələ bilmirik. İndi mən xəstə atamı necə aparacaq, nə tər düşürəcəm, onda Allah ümidi nədir ki? Hə, qoy baxsın, ay, bir baxa baxsın. Nə yığan var, nə yığışdıran var, bir şey kitab var. Məsələ ilə bağlı qaçqınları və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsindən bildirildi ki, orada ərazilərimizin işğalından sonra qeydən məcburi köçkün ailəsinin müvəqqəti məskunlaşıb. İkincisi yarımçıq qaldığı üçün qeyd edilən yaşayış binası sifarişçi tərəfindən təhvil alınmayıb və heç bir qurum tərəfindən də balansa götürülməyib. Bu səbəbdən Dövlət Komitəsi tərəfindən orada hər hansı konstruktiv dəyişikliyin edilməsi mümkün deyil. Günəş Rızayeva, Bəkir Əşimov, Fidan Səfər, Space Xəbər.